Martın 13-də Bakı Slavyan Universiteti Məktəb Liseyində Oswald von Walkenstein Cəmiyyətinin prezidenti, Augsburg Universitetinin professoru Zieglinda Hartmann və doktor Ulrike Eisenhut'un təşkilatçılığı ilə tədbir keçirilib. Tədbirdə Bakı Slavyan Universitetinin nəzdində fəaliyyət göstərən liseyin Alman dilini öyrənən tələbələri və şagirdləri, Alman şairləri və yazıçılarının tanınmış əsərlərindən ibarət bədii kompozisiyalarla çıxış ediblər. Bu bədii hissə ilə şagirdlər Alman dilinə, mədəniyyətinə, tarixinə, eləcə də müasir Alman incəsənətinə yaxından bələd olduqlarını nümayiş etdiriblər. Bakı Slavyan Universitetinin fəxri professoru xanım Hartmann artıq uzun müddətdir ki, şərq və qərb eposlarını tədqiq edir. İldə iki dəfə Bakıda səfərdə olan professor Slavyan Universitetinin tələbələrinin qarşısında orta əsr Alman ədəbiyyatı haqda mühazirələrlə də çıxış edir. Xanım Hartmann Azərbaycan dilinə və mədəniyyətinə də böyük hörmətlə yanaşır. Hörmətli xanımlar və cənablar, Azərbaycanda bu mühazirələri Bakı Slavyan Universitetinin, Almaniyanın Azərbaycandakı səfirliyinin, eləcə də Bilik Fondunun dəstəyi ilə keçirirəm. Azərbaycana həsr olunan bu cür tədbirlər Berlin Universitetlərində də təşkil olunsaydı çox məmnun olardım. Bakıya hər səfərimdə buradakı müsbət dəyişiklikləri müşahidə edirəm və bu məni çox sevindirir. Bakı Slavyan Universitetində Alman dilinin yüksək səviyyədə tədris edilməsi fikrinin müəllifi Azərbaycan Respublikasının millətlərarası, multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kemal Abdullayevdir. Hal-hazırda isə həmin təşəbbüs Universitetin rektoru Asif Hacıyev tərəfindən davam etdirilir. Qeyd edək ki, Bakı Slavyan Universitetində təşkil olunan tədbirdə Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun icraçı direktoru Oktay Səmədov, Universitetin müəllim və tələbə heyəti, eləcə də digər qonaqlar iştirak edib.